Basketbol üzrə Azərbaycan çempionatında 5-ci tura start verilib. Sərhədçi İdman Olimpiya Mərkəzində keçirilən turun açılış oyununda Gəncə və Neftçi komandalarının basketbolçuları üz-üzə gəliblər. Nizami Yurdunun təmsilçisi son saniyələrə qədər gərgin keçən oyunda rəqibinə 68-65 hesabı ilə qalib gələrək çempionatda 4-cü qələbəsini qazanıb. Maçda ən məhsuldar basketbolçular Gəncədən Ceylan Perry, Neftçidən isə Mohsen Muradxani olub. Onlar hərəyə 21 xal topluyublar. Bu qələbədən sonra Sarı Göylər liderliyə yüksəliblər. Mohsen Muradxani.